Sabah Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Milli Hidrometeorologiya Xidməti Hidrometeoroloji Proqnozlar Bürosundan oxu 24 kama verilən. Məlumata görə gündüz bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimalı var. Martın 1-də Azərbaycanın rayonlarında ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 0-4 dərəcə isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 3-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 5-10 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq.